Hər kəsə salam, Öznet kanalına xoş gəlmisiniz. Doğrusu bu günki videoda qəsd olaraq az səyləniyə dialoqsa qalmamalarsa o barədə danışacağıq. Bunun üçün qısa nömrə mövcuddur. Azərsel və ya digər yerli mobil operatorların ə, onlardan zəng eləmək üçün ulduz 11 11 yığırsınız və saytda göstərilən kimi və ya xüsusilə şəhər nömrələrinə zəng elə bilərsiz telefon mərkəzinə 012 490 49 9 49 49 bu fakturasız xətt, yəni SIM-SIM nömrələri üçün, fakturalı xətt və yəni abunə nömrələri üçün isə 012 490 52 52 nömrəsinə yığmaq olar. Eyni zamanda onlayn şəkildə müraciət eləmək olar. Məsələn, əgər siz yazılı müraciət eləmək istəyirsinizsə, bax aşağıdakı 7 onlan ünvanə yaza bilərsiniz: customercare@hazersen.com və yaxud müştəri xidmətləri@hazersen.com bütün demək mümkündür eləməyə. Daha sonra burada saytda həmçinin əlaqə göstərilib başqa əlaqə növləri var. Əgər siz məsəl üçün korporativə zəng eləmək istəyirsinizsə, yenə yəni korporativ nömrəniz varsa, şirkət tərəfindən təqdim olunan. O zaman siz ya şəhər nömrəsindən 490 49 40 nömrəsini yığa bilərsiniz, 012-dən və yaxud 6050-yə yığa bilərsiniz mobil nömrədən. Orada da bir zəngin qiyməti 10 qəpi olacaqdır. O barədə məlumatlı olun. Amma geri gəlmişkən unutdum akartı da deyə e həmə yəri gəlmişkən unutdum sağollaşmayım sizlər. A kart haqqında da məlumat vermək istədim. A karta görə siz əgər A kartla bağlı suallarınız varsa, ölkə daxili ulduz 34 43-ə yəqa bilərsiniz. Əgər şəhər telefonundan və yaxud deməli ölkə xarici 012 490 49 43 nömrəsinə yəqa bilərsiniz. O da ki 7 24 fəaliyyət göstərir. Ümumiyyətlə müştəri xidmətləri 7 24-dür və ə, deməli siz o müraciət edəyəndə deməli 10 GBP də çıxılacaqdır. Bunun da nəzərə alın, yəni bütün azər sərab nömrələri üçün müraciət zamanı zəngin müddətindən asılı olmayaraq bir rəngin qiyməti 10 GBP-dir. Söylədiyim kimi həm abunə nömrələrinə zəng eləndə, həm də ki müştəri xidmətləri, yəni ə, ə, fiziki şəxs nömrələrinə müraciət edəndə. Ümid edirəm ki, məlumat üçün çox faydalı oldu. Kanalımıza abunə olmağını unutmayın və özünüzə yaxşı baxın. Növbəti videolarda görüşməyəm deyirəm.